Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Maşın nə el elədi? Hə? Maşın niyə başladı sıradı? Maşına nə olub? Öz maşınımızı düzəldi. Aşağı aşağı sal. Kaldır görüm. Hardan aldın onu? Hardan aldın onu? Xeyr, üstündə unitaz gəzdirsən sən. Hə. Ne zaman geleceği belli değil abi. Putana da gösterir. Getmir. Görsen tekerler falan yoktu. O da der ki, gel buradan inventardan teker götür. Ha alaba bir tane dönem bir tane de üç tane de teker. Götürdüm üç tane teker. İndi qulaq as. Bunun altına blok koymak lazımdı. Bunu kaldırmak lazımdı yukarı. İndi qulaq as. Temaya bak. Maşın tekeri döndürmesi için bak belə bir şey koymak lazımdı bura. Bak belə. Görsen. Bende de var. Bundan ora bu. Dikmeylə dağıtmağı böyükləyəm. Ay sağ olsun, nə təkər qoy bir dənə. Ay sağ, gözləyəm bu təkərdə var. Təkərdə var. Təkərdə qoy qoydun. İndi qulaq as, bu nədir? Min işləməyəcəkdir. İşləyəcək yəsin, amma dönmə işləmir, görsən. Dönmə neysə, düz get. Məsələ bilsə nədir, dönməni də eləmək lazımdır da, bax. Təkərlər mühəriyə bağlıdır. Connector tool budur. Va görsəm təkərlər mühərriyə bağlı deyil, qabaq təkərlər. Bunu belə birləşdirsəm bura. Bunu da belə birləşdirsəm bura. İndi gördün? İndi min gör fırlanır təkərlər. Sür də sür fırla. Ha, və indi işləyir. Və qabaqdakı maniyəni aşmalısan. Yox, yox, yox. Tezdən başlar. Yeter yani dönmür. Ne dönmür? Ay yo. Bir tane handbook'da oxu gör, ne pox yeməliyik. Gözləb də nə? Fırlamağı bilsən də, sol düyməni basılı saxlayırsan, fırlayırsan. Q düyməsindən səhv eləmirəmsə. Handbook'a bax, haş vur. Nə qarışsan, amıq. İndi qaldı bu şey eləmək. Bu connection tool'la mühərriyi bağlamaq şeyə idarəyə. Ay sağ bunu. Ay sağ. Arxadakılar da bağla. Sür getdik. Sür. Mən sür. Bax görsən? Burası səhv istiqamətdədir. mühərriyin gücünü artırmaq lazımdır gözdə. Mühərriyin gücünü artır da pabraçıq. Yo yo elə yox. Ey vur mühərriyə. Maksimumdur. Bə bu niyə işləmir? Niyə yetmir bə bu? Abi mənim də oturmamışsın deyir. Ay yox, dayan. Nə səfil edir ya, bla. Gəl, gəl. Gəl, gəl. Kontrolü kaybediyorum. Araba beni öldürüyor. Gözü görüyorum. Ay bile. Mühəri görsün dayandıra bilə. Əgər mühəri da yığmışaqsa, möhkəm bir köpür olan texnologiyası. Oğraş deyə bir traktor işə sağlıq. Gəl. Qabaqda təkərə fırlanmır. Nə tərk düzəltmişiksə, heç nə olmur, Qoş, brat, qoş. Biraz artır. Biraz da, biraz da, getdik. Maksimumdadır. Səhvi başa düşdüm. Səhvi başa düşmüşəm əslində, amma belə daha eləncəldir. Gözlə, məsələ bilsəm nədir?
Bak bunlardadır. Ters yere fırlayıblar, fırlanıblar. Otur. Ve her iyi koş geçti. Are you sure about that? Koş. Gagan mühendisti, gel. Sure. Bu da bu tarafa getməlidir. Bu da vso, indi işləyəcək. İndi işləyir hər şey. Qoş bilet mühərriyi. Qoşdun. Gördün bilet. Gördün bilet. Ne var sana amıq? Sən niyə belə balacasın? Hay. Uf. Canın getdi. Plastik qeyməmişəm. Sən haradadır? Yox. Gözlə mən də səni vururum. Ə getmirsə getməyəcək də, vurma. Ə hara yıxılırsan? Görürsən, mə flash sad yoxdur burada. Oh, baba baba baba, burada belə şeylər var. Basıb döymək lazımdır bunları. Gəl. Da, vurursan. Amıq. Həyat pullan aşağı. Canım çox getdi amma ölmədim. Oy bilə. Nə pis yıxıldım ala. Aldı. Oy bilə, burada nəsə var, özə xoşuma gəlmir. Gəl mənə kömək elə amıq. Qabaqda nəsə robotlar var, yer qazılır. Özümü dağdan atdım aşağı sən üçün. Mənə də saxlar ibnə. Gözləyə hara getsin şığa, burada robot var. Ona bax. Oy bilə. Şey yox. Oh, zato dəmir parçaları var. Gəlirə hücum edir, ha? Gözlə hücum edir. Oy bilə. Vur. Cunduras. Uf, bir odara 30 qoyur, ha bu. Arxasından. Aa, gəldi biri də. Bu yaxşı indi. Biri də. Cündür. Bunlar nə vardılar ya belə? Of. Okay. Of. Alınmadı. Alınmadı. Gətəzdən. Nəsə. Məndə də alınmadı. Ha, deyənə biz loxuq. Biz tikinti tikə bilirik. Niyə tikmirik ki? Onu nətər elədin? Ərəna. Ne yaba, ne şirindi, ne şirindi, ne şirindi o yolu. Ya, ineğin üstünde ne yazıblar? Allah, bu... ineğin memelerini səhv yere vurublar. Adadır, başındadır, zordur da. Al, bir tane gül var, elə. Avruz vaxtı çıxır. Bak, arğıdallar var burada yerdə. Arkadaşlar. İnek partlayır, ala ineğe vururam, dığırlanır axı. İket vurmağı devam edər. Oh! Bunun içindən niyə konfeti çıxdı la? Mədəm maraqlıdır. Magazin tapdım la. Tualet. Unitaz mənimdir, vəsə. Nə qədər toxumum var, hə? Gözdə bunları da götürürəm. Blə, yeriyən fermayam, hə? Aha, qəşək. Haradasan amı? Mən döyməyə gəlirlər. Gəldim. Özü iki dənəsi, buna bax. Çarattım. 3-4 tane amıq qaç! Qabra! Elət eləyirlər. 4 tane! Mən canım qatdı, qutardı. Ay bilə, respawn elədim, bilmədim. Ay bilə. Mən də öldüm. Ha, amıq, gəl. Aaa, uf, bir dənəsini qoydu da mənə, paslaydı moment. Aha, robot. Bu arada şeydir, ölsən respawn olma. Oy bilə, çoxdular. Gördüm. Ay bilə. Qoydu iki dənə mənə. Mənə də qoyub, mən respawn olmuram, sənə ümidim. Cındır istər.
Bura gəl. Gəl amıq. Gəl bura. Gəl vilka bilə. Vilkasına bax bunun. Gəl bura. Gəl. Gəl amıq. Vilka. Qəşək. Götür dəmir dömürləri. Baba başı getdi bura. Qoydu bir dənə var. Bir dənə də var. Bir dənə də var. Yanmadı. Mənə qoydu, mən yıxıldım. Gə mən qaldır. Gəl. Heç xəbər qaldırmaq olmur. Shit. Gəldim. A, nə qardı? Nə o boyda ağacın. O boyda ağacın ötər saldın ola. O! Bura bizim evdə amıq. Görəmmə. Amma elektrik lazımdır. Batarya. Gözdə. Gözdə batarya. Hani batarya götürmüşdük? Da var. Hara qoyduq? Requires power yazı görsən. Master battery tələb eləyir. Aa, bu bizim məkandır. Yəqin ki, də o iş yerimizdə. Sadəcə olaraq bura batarya lazımdır. Gəl ətrafda dolanaq, bəlkə buralarda bir yerdədir. Bax, görsən burada 1 2 3 var. Burada axşam düşür. Aa, yatmaq üçün yer. Burdasan. Ha, yatmaq üçün yer. Fire power. Gəl bura. Gəldim ha. Tapdım master. Ay bil. Sənin ananı. Oldu, mal. Gəldim, gəldim, gəldim. Master battery-ni tapdım. Gəl, burdaymış. Bla. Copy raftda kim oldu? İnsanlar. Gir içəri. Hə. Allah yox, fikrim başqa şeydə idi. Risk çıxdı. Qorxulu deyildi, pulsuz risk çıxdı. Gəl bura. Üçüncüyə girək ya. Vso, yatmaq üçün yer. Respawn point saved. Səni götürək. Respawn nöqtəsi də gəldi. Səhər nə tər açılacaq? Blə, sumkanın üstündə uzanmışam. Heç nə tər, gedək. Nə yatmaq, ala işimiz çoxdur. Gəl, master battery tapmışam.